Salam, hər vaxtınız xeyir kanal 13 izləyiciləri. Müzakirə saatında mən Vəfa Fərəcova sizi salamlayıram. Bugünkü qonağımız Vərəmsiz Gələcəyə Doğru Patient Hüquqlarının Müdafiəsi İctimai Birliyinin direktoru, Vərəm Əleyhinə QHT Koalisiyasının İdarə Heyətinin üzvü, Vərəm layihəsi üzrə konsultant Çingiz müəllim Ramazanlıdır. Çingiz bəy, xoş gəlmisiniz. Sağ olun, Vəfa xanım. Çox sağ olun dəvətinizə görə. Siz sağ olun ki, karantin rejimində bizi qırmadınız, dəvətimizi qəbul elədiniz. İndi isə keçək günümüzün yəni əsas mövzusuna. Bildiyimiz kimi, mart ayından etibarən Azərbaycan Respublikasında koronavirus infeksiyasının yayılmasının qarşısına alınması ilə əhalinin sanitar-epidemioloji vəziyyətinin nəzərətə alınması məqsədi ilə karantin rejimi elan olunubdur. Təbii ki, ilk başlarda karantin rejimi şərtləri sərtləşdirildi. Bilirsiniz ki, yəni təhsil, ümumi təhsil müəssisələrində, ali məktəblərdə, məktəbə qədər təhsil müəssisələrində tədris dayandı. Bütün yəni alış-veriş mərkəzlərinin fəaliyyəti dayandırıldı. Yəni bunun da bir məqsədi o idi ki, yəni əhalinin sağlamlığının qorunması məqsədi ilə. Daha sonra SMS icazə tətbiq olundu. Bunun da yəni məqsədi bəlli idi, nəyə xidmət edir. Hal-hazırda isə iyunun 21-dən bu yana yəni, təkrar karantin rejimin şərtləri sərtləşdirilibdir və bunun da səbəbi kəskin surətdə yolxan, COVID-19-a yolxanlarının sayının artmasıdır, yəni ölüm sayı da çoxalıbdır. Yəni, bununla bağlı sizdən bir mütəxəssis olaraq əvvəla bilmək istəyirdik ki, çünki vərəmlə COVID-19-un demək olar ki, yaxın xüsusiyyətləri var. Çünki ikisi də ağciyəri sıradan çıxardır. Yəni, ən böyük problem ağciyərin sıradan çıxmasıdır. Bir, yəni, mütəxəssis kimi bununla bağlı fikrinizi almaq istəyərdim. Daha sonra isə yəni, sizin bildiyim qədər ilə cəza müəssisələrində vərəmlə bağlı xəstələrin müalicəsidir, onların monitoringin keçilməsidir, onların müalicəsinin həyata keçilməsi məsələsində, yəni, yaxından Vərəm Əleyhinə QHT Koalisiyasının İdarə Heyətinin üzvü olaraq yaxından iştirak edirsiniz. Yəni, bu məsələlər və digər məsələləri də yaxın yarım saatımızda müzakirə edəcəyik. İlk birinci sualımıza qayıtmaq istəyirik. Yəni, vərəmlə COVID-in ağciyəri sıradan çıxartması ilə bağlı, yəni, bir mütəxəssis kimi, yəni, bu barədə çünki əhalidə az məlumat var. Yəni, əhalinin məlumatsızlığı da bu xəstəliyin olub-olmamasına qarşı şübhələr yaradır. Yəni, bilirsiniz ki, inananlar var, inanmayanlar var, çoxları buna şübhə ilə yanaşır. Bax, bununla bağlı nə deyərdiniz? Çox sağ olun, Vəfa xanım. Çox aktual bir məsələyə toxundunuz. Deməli, mən Vərəm Əleyhinə QHT Koalisiyasının üzvü olan bir təşkilat rəhbəri kimi eyni zamanda da Sağlamlıq Xidmət İctimai Birliyinin vasitəsilə Vərəm üzrə konsultant layihəsində iştirak edirəm. İlk öncə sizin birinci sualınızla bağlı deyim ki, bəli, Vərəm kimi hal-hazırdakı gündəmdə olan COVID-19 koronavirus adlanan bu virus da gündəmə çox böyük bir ajotajla deyək də daxil oldu. Çünki onlar ikisi də oxşar etiologiyaya aiddir. Yəni, hər ikisi ağciyər çatışılmazlığı yaradır, ağciyərlərdə hava damcı yolu ilə yayılır, ağız, udlaq, burun, zehli qişalardan gözdən keçir. Əsas nəfəs, yəni ki, nəfəs yollarıyla da daxil olur. Ona görə də bunlar analoji xüsusiyyətlərə demək olar ki, çoxdur. Yəni, eyni zamanda da vərəmdən qorunma üsulları, COVID-dən qorunma üsullarından eyni analogiya təşkil edir. Yəni, buna görə də, bəli, əhali arasında ilk anlarda inamsızlıq yarandı ki, yox, bu uydurmadır, belə bir xəstəlik yoxdur, yox, bu deyillər, var, hər insanın bir düşün tərzi var. Ancaq gəlin problemə, gəlin bugünkü günümüzün bu COVID-in yaratdığı bu problemə, heç də vərəmdən az baxmaya, əksinə bir qədər yuxarı baxa. Nəyə görə? Düzdür, vərəm halları daha çoxalır, vərəm hallarının miqyası daha genişdir. Hər 10 dəqiqədə nə qədər insan vərəmdən ölür, belə götürürlər də. Yəni, sadəcə bir də onu demək istəyirdik ki, COVID nəyə görə böyük əraziləri, pandemiya halına gətirdik, saldı böyük əraziləri hatırladı. Çünki onun virulentliyi böyükdür. Yəni, COVID virus şəkildədir, vərəm bakteriya şəkildədir. Ona görə də virulentlik, yəni ki, yayılma, infeksiyanın çoxalmağı əhatə dairəsini yəni ildırım sürətindən gedir. Və ona görə də məhz bugünkü günümüzdə dövlət başçısının çıxartdığı qərarlarla, Nazirlər Kabinetinin verdiyi qərarlarla,
Yəni eyni necə ki hava damcı yoluyla yayılan xəstəliklərin, infeksiyaların qarşısının alınması, onun profilaktikası hansı tələblərə uyğundursa, həmin tələblərə uyğun çatdığı qərarlarla gərək üzləşə, yəni ki ayaqlaşa daha doğrusu. Və ona görə də mən öz növbəmdə necə ki hər bir bugünkü günü yaşayan və bugünkü günü dərk edən, çətinliyi dərk edən bir insan kimi mən də öz növbəmdə, əhalidən də xahiş edərdim ki, hər birimizdə məsuliyyətli olaq. Həqiqətən də bu mövcud xəstəlikdir, bu xəstəlik vardır. Sadəcə olaraq bir dənə onu mən qeyd edə bilərəm ki, xəstəliklə yanaşı onun yaratdığı stres vəziyyəti, panika deyirlər. Yəni bu artıq buna ehtiyac lazım deyil. Ağılla, şuurla qəbul eləmək və bütün müdafiə tədbirlərindən istifadə etmək lazımdır. Elmin verdiyi müdafiə tədbirlərindən istifadə etmək lazımdır. Bu nədir? Əllər vaxtaşır müntəzəm yuyulmalıdır, dirsəyə qədər, sabunla yaxşı. Ondan sonra maska daimi taxılmalıdır, əlcək taxılmalıdır, evə gəldi, əllər yuyulmalıdır, əllər yuyulduqdan sonra üz yuyulmalıdır, sabunlanmalıdır. Yəni, əsas virusun keçmə qapıları, infeksiyanın keçir qapıları burun udlaq, ağız burun udlaqdır, bir də az nisbətdə gözün sehri qişasıdır. Maska əgər ağızla burunu qoruyursa, eyni zamanda əlimizlə biz gözümüzə toxunmamalıyıq. Yəni, çünki sehirli qişə qapının biri də oradan, azdır, ancaq oradan da var. Yəni, ona görə də ilk növbədə bu qoruyucu tədbirlərdən istifadə etmək lazımdır. Bu, sizin, yəqin ki, əhatə edə bildim, sizin sualınızın bir hissəsi. Qaldı ikinci hissəsi cəhcəhmə məsələlərlə bağlı. Bəli, fəaliyyətimizlə bağlı cəhcəhmə məsələlərində ən çox Ədliyyə Nazirliyinin Binə qəsəbəsində yerləşən ixtisaslaşmış, vərəm üzrə ixtisaslaşmış müalicə müəssisəsində biz daxil oluruq ora tez-tez. Yəni, yəqin məlumatınız var, mən də uzun illər ədliyyə orqanlarında işləmişəm, yəni tibbi sahəsində çalışmışam. Sadəcə olaraq, bir balaca bu inkişaf yoluna nəzər salsaq, əvvəllər bəli, siz dediyiniz kimi vəziyyətdə olurdu, acınacaqlı hallar olurdu ki, yəni, məhkumların qidalanması prosesində bu çox-çox əvvəlləri 98-99-cu, bəlkə bir az da əvvəlləri, indi mən 97-dən işləmişəm, olub belə hallar. Lakin gəlin bugünkü günümüzə baxaq. İnanın, tam səmimi deyirəm, mən hal-hazırda təqaüdə çıxmışam ədli orqanlarından. Yəni, bunu deməkdə məqsədim nədir ki, mən deməyim ki, buradan gəlin belə eldirimdə deyək, yəni ki, qorxum hökm olar ki, məni, məsələn, işdən götürə bilərlər, məni, sırf səmimi deyirəm, təmiz yəni, olanı demək, olanı, real vəziyyəti demək, çünki həmin sahədə işləyən insanların da haqqı var. O haqqı basma olmaz. Yəni, bugünkü günündə, bax, adını çəkdiyim ixtisaslaşmış verən müalicə müəssisəsində həddindən artıq yüksək müalicə prosesləri, elmlə ayaqlaşan müalicə sxemləri tətbiqi nəticəsində, ondan sonra qidalanmanın təşkili nəticəsində, xəstə pasiyentlərin, pasiyent məhkumların saxlanması, şəraitinin saxlanmasında çox böyük çıraışla, birdən-bir çıraışla böyük nailiyyətlər əldə olunubdur. Ola bilər, indi bizə qulaq asan vətəndaşlarımızda bu belə çaşqınlıq yarada bilər ki, axı deyirlər ki, yox, orada cəlcəhmə məsələndə vəziyyət acınacaqlıdır, pisdir, inandırıram, seyrə deyil, nəyə görə? Bax, adicə bir dənə deyim ki, həmin vərəmlə ixtisaslaşmış müalicə müəssisəsi bu dəqiqənin özündə Ümumiyyət Səhiyyə Təşkilatından əməkdaşlıq edir və eyni zamanda da cəzaçəkmə müəssisəsinin hər bir nazirlikdə olduğu kimi Ədliyyə Nazirliyində İctimai Şurası var. İstənilən vətəndaş, belə başa düşürəm ki, vətəndaş deməyən, yəni ki, nümayəndələr yəqin ki, nümayəndələr Ədliyyə Nazirliyinin icazəsi ilə, Pintesi Xidmətin icazəsi ilə, İctimai Şuranın vasitəsi ilə İctimai Nəzarət qaydasında, hansı ki, Prezidentimiz də İctimai Nəzarətin gücləndirilməsi barədə yeni islahatlara başlayıbdır. İstənilən anda, yəni müraciət edərək qanuna uyğun şəkildə İctimai Şura tərkibində yəqin ki, daxil olub baxa bilərlər. Yəni, həmin məhsələrdəki şəraiti və mənim dediklərimi də, bəlkə də artığını da görəcəklər ki, inkişaf necə gedir? Ölüm faizi aşağı düşübdü, xəstələnmə halları aşağı düşübdü. Həqiqətən, çox yüksək şəkildə dərmanlarla təchizat gedir. Özünüz bilirsiniz, vərəmdə var həssas vərəm, var davamlı vərəm. Davamlı vərəmində öz formaları var. Çox sayılı dərmanlara davamlı, geniş sayılı dərmanlara davamlı. Hərəsinin özünün müalicə sxemi var. Hər dərman, yəni bir pillədən digər pilləyə keçmiş xəstələr get-gedə, yəni həm dərmanlarda, həm dərmanların qəbulunda, yəni ki, mexanizm özü biraz çətinləşir. Çünki dərmanlar, yəni çox sayılı dərmanlara davamlı vərəmin müalicəsində
ki dermanlar həddən artıq toksikdir, zəhərlidir. Ona görə də, yəni düzdür, vərəmi öldürür, lakin orqanizmə də təsir göstərir, kimyəvi maddələrdir. Buna görə də həmin heyət, həkim heyəti, tibb heyəti, həmin müəssisənin əllərindən gələni eləyirlər ki, çünki konsilmada mən özüm şəxsən iştirak eləmişəm orada keçirilən konsilmada vaxtilə. Mən görürəm orada baş həkimindən tutmuş, tibb baş idarə, Ədliyyə Nazirliyinin tibb baş idarəsinin əməkdaşlarından, məsul şəxslərindən tutmuş, hər məhkumun, hər xəstənin üzərində, hər pasientin üzərində onların əməyi var. Bunu tam aydın deyirəm. Çünki mən konsilmada görmüşəm onu. Həqiqətən orada hər bir pasientin üzərində fərdi yanaşma var. Çünki fərdi yanaşırlar, yəni onun boy çək indeksi ölçülür, onun analizlərinin müntəzəm yoxlanması gedir, bəlğəmin analizlərinin nəyə görə? Müalicənin əvvəlində, müalicənin ortasında, orada fazaladır, fazadan faza keçəndə. Yəni, bunlar hamısı böyük işdir, dərmanların həssaslıq testinin keçirilməsidir. Yəni, bu öz növbəsində onu göstərir ki, bu içdiyi dərman orqanizmə necə təsir göstərir? Yəni, yan təsirlərin dəf edilməsi üçün, çünki bilirsiniz ki, vərəm dərmanları yan təsirlər yaradır. Əsəb sahəsində, görmə sahəsində, allergiya sahəsində, yəni bir çox sahələrdə onların dəf olunması sahəsində, yəni dəf etmək üçün yan təsir dərmanları deyilir də bizə tipdə. Bu dərmanlarla, yəni təchizat da hamısı öz qaydasındadır. Əgər orada pasientlərin yeməkxanasına daxil olub, cəlçəmə məsələsində kənardan vizual baxsa, orada da görəcək yeməyin keyfiyyətində. Aydındır ki, normalar daxildir. Yəni ki, məhkumlar üçün nəzərdə tutulmuş normalar var. Həmin norma daxilində deyirəm. Yəni ki, bir növ yağmal içində olmasa. Bəli, yox, yox. Yəni indiki məndə elə illüziya da yaratmaq istəmirəm ki, kabab verirlər orada. Elə yox. Yəni qaydalar var da. Bu Nazirlər Kabinetinin verdiyi normalar var. Həmin normalar əsasında yüksək dərəcədə təminat var. Məsələdir, Çingiz müəllim, üzr istəyirəm, yəni vaxtımızın azlığını. Bu dediklərinizi əksinə eşitmək çox gözəldir. Ən azından yəni, bu işlər görülür də. İndi deyək ki, biz media əhli olaraq, sizlərdən sıx-sıx əməkdaşlıq eləyən bir şəxslər olaraq bunu bilirik. Amma əhalinin böyük əksəriyyəti, demək olar ki, bu haqda məlumatsızlıq dərəcəsindədir. Və yenə demək istəyirdim ki, yəni soruşmaq istəyirdim, bu işlər görülür. Təbii ki, karantin dönəminə qədər bu işlər görülübdür və karantin dönəmində də bu işlər görülür. Amma bildiyimiz kimi, yəni məhkumlar cəza müəssisələrində olan, yəni yerləşən məhkumlar risk qrupuna aid insanlardır. Yəni onların COVID-19-a yoluxması bir növü təhlükə altında olan insanlar, təbii ki, onların sağlamlığını nəzərə alaraq, saxlanma şəraitini nəzərə alaraq, az öncə dediyiniz kimi, yəni kabab yemirlər, lüks şəraitdə yaşamırlar, yəni cəza müəssisələrində məlumdur, yəni saxlanma şəraitləri. Yəni bununla bağlı son demək olar ki, aylarda heç bir məlumat açıqlanmır. Çünki hamı maraqlanır ki, deyək ki, azadlıqda olanda, yəni demək ki, cəza müəssisələrində yerləşənlərdən azadlıqda, məsəl üçün sizin, bizim COVID-19-dan qorunmamız biraz daha fərqlidir, amma onların qorunması tamam fərqlidir. Amma bununla bağlı əhali nədənsə məlumatlandırılmır. Yəni, bunun səbəbini siz nədən görürsünüz? Yəni, məlumatlandırılmır deyəndə biz bunun altında bir neqativ bir şey axtarmaq istəmirik. Sadəcə, məlumat olmayanda fərqli-fərqli mülahizələrə, şayələrə yol açır. Yəni, əslində, mütəmadiyyən bununla bağlı açıqlamalar olsa, məsəl üçün, operativ qərargahın brifinqləri keçirilir də. Heç orada belə biz şəxsən mətbuat işçiləri olaraq istədiyimiz məlumatı əldə edə bilmirik. Yəni, biz bunu edə bilmədiyimiz halda qapalı cəza müəssisələrindəki vəziyyətlə bağlı məlumatsızlıq da az öncə təkrar edib, yəni fərqli-fərqli fikirlərə yol açır. Yəni, bununla bağlı fikrinizi bilmək istəyirdim ki, yəni sizcə olmazmı ki, mütəmadiyyən bununla bağlı məlumat verilsin, oradakı vəziyyət, məhkumların, məsəl üçün, COVID-19-dan qorulması üçün nə kimi işlər görülür, indi testlər keçirilir də, əhaliyə də çağırışlar olur ki, testlərdən keçin, könüllü olaraq gedin test verin, özünüzü yoxlayın. Bax, bu vəziyyət cəza müəssisələrində necə qurulur və necə qurulmalıdır, ümumiyyətlə, orada vəziyyət necədir? Sual gözəl sualdır, Vəfa xanım. Yəni, mən öz növrəmdə əlavə onu qeyd edeyim ki, mən hal-hazırda qeyri-hökumət təşkilatı strukturunda işlədiyimə görə, mən indi dövlət səviyyəsində o necə təşkil olmalıdır, onu deyə bilmərəm. Yəni, o bizim səlahiyyətlərimizə daxil deyildir. Ancaq mən bir insan kimi, bir... Biraz bir ictimai insansınız, ictimai nəzarəti həyata keçirən insan kimi. O sahədən baxsa, o kontekstdən baxsa, mən belə deyə bilərəm ki, yəni öz gördüklərinin əsasında belə deyə bilərəm və sonda sizin suala gələcəm ki, cavab ki, yəni qısaca vaxtın azlığına istifadə edək. Belə nəzərə salınır, məsəl üçün, hələ COVID-dən əvvəlki dönəmdə də, yenə deyirəm, bütün cəza çəkmə məsələlərinə mən olmamışam, belə deyə bilmərəm. Ancaq cəza çəkmə məsələlərinin ən başlıca bu xəstəliklə bağlı yeri ixtisaslaşmış müalicə müəssisəsidir, bir də
böyük oradakı müalicə müəssisəsidir. Yəni ixtisaslanmış vərəm müalicəsi müəssisəsi. Bax, oradan mən görmüşəm və əminəm ki, tibb baş idarəsinin verdiyi göstərişlərə əsasən bu tələb hər yerdə qeyd olunur. Nədir? Necə ki başqa müəssisələrdə olduğu kimi. Yəni içəri daxil olan insanlar hamısı istər işçi olsun, istər pasientin ya məhkumun yanına gələn ailə üzvləri olsun. Hamısı qapıda qoruyucu vasitələrdə olmalı, maska olmalıdır, əlcək olmalıdır, spirtli məhlullar olmalıdır, spirt tərkibli. Ondan sonra temperatur ölçülür, temperaturdan içəri buraxılmır, körpü uşaqlar içəri buraxılmır. Yəni bu karantin rejimində də mi belədir? Bu karantindən əvvəldə belə, yox, karantindən əvvəl fərqli bir az var idi ki, yəni orada vərəm məsələsi olduğuna görə yenə maska taxılmalıydı, əllər dezinfeksiya olunmalıydı. Yəni bu eyni, bəyat da dediyim sözümdə analoji haldır, yəni ona görə... Sadəcə indi biraz daha... İndi biraz da artırılıb ki, temperatur ölçülür, uşaqlar qəti olmaz, hansı ki, bəli, ailə üzvü yanına gələndə məhkumun analizi gələndə uşağını da görmək istəyir, düzdür. Orada hətta COVID-dən əvvəl də elə, necə başa salın bunu, elə şöbələr var ki, orada artıq çox keçici vərəmi, çox keçici formaları, eldində danışıqda, keçici formaları var. Ona görə onlarla da məsləhət görülür ki, balaca uşaqları görüşə gətirməsinlər həmin insanların. Yəni, sağlamlığının qorunması. Ancaq bu aspektdən baxır. Hal-hazırda isə COVID-lə bağlısa, o biraz da gücləndirilib. Ümumiyyətlə, balaca uşaqların daxil olması olmaz, yaşlıların olmaz. Yəni ki, bu ümum respublikadakı vəziyyətlə əlaqədar olaraq hər yerdə. Necə ki, bir müddət bəyata qeyd edəcəz, 65 yaşına qədər olan insanların bayra çıxmağı qadağanıydı. İndi yavaş-yavaş yumşadılır, ancaq yenə də qoruyucu tədbirlər görülməlidir. Bu ki, qaldı əhalinin məlumatlandırılması. Əhalinin məlumatlandırılması, yenə deyirəm, Nazirliyin yanında İctimai Şura var. İctimai Şuranın briefingləri içəridə keçir olur. Yəni, onlar görürlər, yəni, istənilən vaxt təşkil olunur bu və mən bildiyim yerə qədər də bu. İndi, qapalı məsələdir, cəzəcəfin məsələləri qapalı məsələlərdir. Aydındır ki, o belə bayırdakı məsələlərdən fərqi olur. Çünki hələ digər adı cəzəcəfin məsələlərin məhdudlaşdırılmış resurslar şəraitidir. Yəni, orada adından göründüyü ki, məhkum cəza çəkir. Yəni, cəza çəkmək sözü də bəzən əhali arasında biraz artıq döyülür, incidilir, xeyr. Belə hallar, əvvəllər olub belə hallar. Ancaq yenə deyim, Azərbaycanda yeni insan hüquqları konvensiyalarına qoşulma, insan haqlarının qorunması sahəsində atılan adımlar, bunlar da nəzarət var. Bunun sahəsində də işdən götürülənlər ola bilər ki, pozursa bu qaydaları. Yəni, ona görə. Ancaq qaldı ki, məlumatlandırma, bəli, məlumatlandırma ədliyyə orqanlarının saytında, tibb baş idarəsinin saytında, qeyri-hökumət təşkilatlarından işləyən, birbaşa məhkumlarla işləyən qeyri-hökumətli qeydlərinin saytlarında bu gedir, göstəricilər orada göstərilir. Yəni, istənilən əhali, məsəl üçün, müraciət eləyə bilər həmin Facebook səhifələrində, ictimai, sosial mediada, hər yerdə göstərilir bunlar. Yəni ki, kim marağı olan olsa... Amma məqsədə uyğun olardı ki, az öncə yenə dediyiniz kimi, siz yəni ictimai bir şəxs olaraq... Özünüz də qeyd elədiniz ki, Ədliyyə Nazirliyinin yanında İctimai Şura fəaliyyət göstərir. Bəli. Yəni, çox yaxşı olardı ki, əslində, yenə bunun digər yanlış məlumatlara yol açmaması məqsədi ilə biz bunu deyirik ki, yəni, biz çöldə olanlardan azdan çox da xəbərimiz var da, sizin dediyiniz kimi loru dildə deysək, amma içəridə olanı qapalı müəssisə olduğuna görə bizim oradan dolğun məlumat almağımız ancaq sizlərin vasitəsilə olar. Yəni, əslində bu çox yaxşı olardı ki, həmin İctimai Şuranın üzvləri və digər elə məsəl üçün sizlər də bir şəkildə orada monitorik keçirib, monitorik haqqında məlumat versəydi, bu əslində vəziyyətin daha da aydınlanmasına yol açardı. Bəli, yəni, sizcə bu... Bəli, haqlısınız. Haqlısınız, bəli. Bax, elə bilin, bugünkü bizim çəkiliş, monitoring formasında, mən və yaxud da sizə dediyim, qeyd elədim, təkrara qayıtmıram. Yəni ki, inkişaf hər sahədə, söhbət cəzəcəfə məsələsindən gedir, hər sahədə inkişaf gözə çarpan, nəzərə çarpan dərəcədədir. Mən bunu inandırıram, məsuliyyətimlə deyirəm. Həm tibbi təchizatda, həm ərzaq təchizatında, həm məişət təchizatlarında, hamısında böyük nailiyyətlər var. Mən bunu tam məsuliyyətimlə deyirəm və yenə deyirəm, mənim tabiçilik strukturunda deyiləm ki, mən çəkinim, qorxum belə deyim, olanı deyirəm. Hansı bir cəzada? Yəni, açıq danışaqda, yəni, ancaq yenə deyirəm, heç nədən qorxmuyub olanı deyiriksə, haqqı da gizlətməyə. Çünki həmin insanların əməyi var orada. Təbii ki, yəni, biz məsəl üçün səhiyyə
Nazirliyini tənqid edəndə əslində biz Səhiyyə Nazirliyini yox, Səhiyyə Nazirliyinin fəaliyyətsizliyini tənqid edirik. Halbuki COVID-19'da, yəni karantin dönemində ən böyük yük elə səhiyyə işçilərin üzərinə düşürdü. Bu demək deyir ki, yəni səhiyyə işçiləri iş görmür, yəni fəaliyyətsizdir. Yəni sizin dediyiniz kimi tənqidi də edəndə gerek haqla yəni haqq ədaləti yaddan çatmır. Çünki bəli, çünki çox ağır şərait deyəcəm, yəni hansı ağır şərait deyirəm ki, infeksiya ilə bağlı ağır şərait. Yəni bu bütün dünyanı sarmış bir bəli, istənilən anda, məsəl üçün, bağlı müəssisələr olduğuna görə cəlçəkmə müəssisələri, onlar da bayırdakılara nisbətən, müəssisələrə nisbətən bir qədər asandır müalicəni təşkil etmək epidemioloji cəhətdən. Nəyə görə? Çünki kamera vəziyyətindədir və yaxud da ki, palata vəziyyətindədir, indi baxır hansı müalicə üsulları. Onların kontaktları bağlayandan sonra olsa bağlı müəssisədir və orada qısa müddətdə, necə ki, biz indi deyirik ki, tənzimləmələrə uyğun olaraq SMS-lə çıxmaq olar bayra, iş rejimi qısaldılır, yəni ara fasilələr, işə gəlmə getmə. Lokal olaraq, deyək ki, onda hər hansı bir infeksiyanın məhbus, yəni məhkumlarda müəyyən olunduğu zamanda onun qarşısına alınması, müalicəsi, yayılmasının qarşısına alınması hemen yəni lokal şəkildə dediyiniz kimi. Bəli, lokal şəkildə alınır. Yəni önləmə alına bilər. Önləmə alınır. Amma alınır bilər, yox, bilir. Önləmə alınır. Yəni deyirəm, indi o situasiyaya görə, vəziyyətə görə, yəni həmən bir vacib, bir təcili bir hərəkətlər, adımlar atılır yani. Əlbəttə. O qaldı ki, məsəl üçün, yerdə qalan o yanaşma tərzinə görə, yanaşma tərzi də artıq orada həkim, oranın tibb personalı da, işçi heyəti də, penitensiar xidmətin işçi heyəti də, tibb personalı da, hamısı artıq lazımı qədər məlumatlandırılıblar, bu sahədə təlimatlandırılırlar, bu sahədə təlimlər keçilir onlara. Yəni, şahid olmuşuq, görmüşük. Ona görə də həm məlumatlandırma, həm tələb, həm də əməl etmə məsuliyyət hissi artıq üçü vəhdət təşkil edildiyinə görə artıq burada üçüncü sözə bir şey yaranmır. İndi yenə deyirəm, yüngülvari ola bilər hardasa nəsə. Yəni təbii ki, görülən iş görülən yerdə hər zaman bir çatışma xəta da ola bilər. Ancaq ümumi götürdükdə yenə deyirəm, sözümün əvvəldə dediyim kimi haqqdan qaçmaq olmaz. Yəni haqq ədalət də lazımdır ki, əvvəllər ola bilər çox olubdu. Məndən əvvəl də işləyən vaxtlarda, mən işləyəndə də görürdüm, rəskilər çox idi. Ancaq indinin özündə yenə deyirəm, ölüm göstərəcəsinin kəskin aşağı düşməsi, xəstələnmə hallarının, yeni halların aşağı düşməsi, təkrar halların azalması, yəni bütün bunların hamısı onu göstərir ki, bu nəticədir artıq. Yəni bu karantin dönəmində COVID-19'dan dünyasını dəyişən məhkumlar haqqında? Yəni, o barədə məlumatım yoxdur. Çünki, yenə deyirəm, əlamətlər uyğun gəlirsə, COVID əlamətlər, tez yoxlanılır və nəzərə alınır. Çox yəni, belə bir şey olsaydı, təbii ki, işte bari, olsa, insan kimi yəni, məlumatım olar. Olsa məlumatım olardı, belə bir məlumatım yoxdur. Ona görə də yalan danışıqım olmuyor, amma olan deyək. Və icazə verəsəydiniz, vaxtdan istifadə edərdim, bilmirəm nə qədər vaxtımız qalıb, istifadə edərdim. Yəni, bir mütəxəssis kimi əhaliyyə istəyərdim, müraciət edəsiniz. Əhaliyyə müraciətim olardı ki, gəlin söz xatirinə yox, gözəl sözlər xatirinə yox, gəlin bir balaca, bu verilişdən sonra muhtaraq fikirləşək. İndi hər çıxış edən oponentimiz yəqin ki, öz fikrini bildirir, mən də öz fikrimi bunu bildirirəm ki, gəlin bir balaca fikirləşək, özümüzü fikirləşək, valideynlərimizi fikirləşək, uşaqlarımızı fikirləşək. Əgər dövlət bu qərarları çıxardırsa, bu elə-belə qərar deyil. Deməli, bunun üzərində mütəxəssislər, daha güclü mütəxəssislər işləyiblər və bu yekdil qərara gəliblər. Çox yerdə dediyimiz kimi, insanların çoxu inanmır ki, virus yoxdur. Yox, virus var. Virus var, özü də, özümüz baxında, yəni ərazilərə baxın. Pandemiya sözü nə deməkdir? Yəni, ölkələri əhatə eləmiş xəstəlik. Epidemiya bir ölkə daxilindədir. Pandemiya artıq sərhədi, miqyası, coğrafiyanı dəyişir və böyük ölkələri əhatə eləyir. Və hamı yəqin ki, televiziya ilə görür, mediadan izləyir, nə qədər ölkələr məruz qalır bu xəstəliyə, nə qədər ölümlər verirdi, nə qədər günü-gündən yeni yoluxmalar çoxalır. Bir buna fikir verin, bu elə-belə ola bilməz axı. Deməli, sadəcə yəni deməkdə məqsədim odur ki, qoruyucu hər yerdə metrolarda, avtobuslarda məlumatlar verilir, plakatlar asılır, hər yerdə bu barədə məlumatlar verilir, yəni infeksiyadan qorunmaq, profilaktika tədbirləri. Biz bunu birinci növbədə özümüzə görə, ailəmizə, yaxınımıza görə bunu elədiyimizi bilsək və biz məsuliyyəti hiss eləyəcəyik onda. Biləcək ki, doğrudan da yəni ki, xəstələnmə hallarının qarşısının alınması birinci növbədə insan kimi, cəmiyyətin bir üzvü kimi bizim özümüzdən asılıdır. Bax, ona görə də deyirəm ki, yəni sırf mənim təşkilatımla bağlı da olarsa bir 5 dəqiqə, 3 dəqiqə deyim. Yəni vərəmsiz gələcəyə doğru qeyri-hökumət təşkilatı profilimiz nizamnamə üzrə geniş olsa da bütün infeksion xəstəliklərlə bağlı olan pasientlərin və yaxud da ki, xəstəlik digər pasientlərin hüquqları pozulduqda
Yəni onlarla bizim konsultant hüquq konsultantlarımız var. Yəni məsləhətləşir, keçəsi hüquqşünaslardır. Bizim müstəqil həkimlərimiz var ekspert qismində. Onlarla da məsləhət edirik. Yəni tək başına heç kim qərar çatmır burada. Daxil olan müraciətlər olub bizə. Daxil olan müraciətlərin əsası aiddir pasientlərin vərəm xəstəliyindən bağlı və yaxud digər xəstəliyindən bağlı. Yəni, üzr istəyirəm, sözü günə kəsirəm, karantin dönəmində də yəni siz fəaliyyətinizi... Bəli, bəli, yəni onlayn şəkildə və yaxud da ki, düzdür, bizim qeydiyyatımız olmadığına görə hələ bizim məhdud işləyirik, yəni məhdud qlat çərçivəsində, yəni bank hesabımız yoxdur, bizim öz fondumuz yoxdur. Yəni, ancaq bununla belə qanunverici icazə verir bizə, qanunverici icazə verdiyi müstəvidə biz bu işi görürük. Yəni, işimiz də hesabat qismində olsa da deyim ki, yəni böyük göstəricilərimiz var. Yəni bəlkə də çox qeydiyyatı olan təşkilatları mən burdan bunu deyəndə yəqin ki başqa bir məna verməz. Sadəcə onu demək istəyirəm ki, heç bir təşkilat adı çəkmirəm, heç bir də özümüzdən danışa bilərik ancaq da. Yəni ki bizə olan müraciətlər əsasən pensiyaların alınması xəstəliyə görə, sosial müavinətlərin alınmasında problemlər yarandıqda, aydındır ki bizim orqan pensiya vermir və yaxud da ki əlillik qrupu vermir. Biz sadəcə olaraq əgər dövlət müəssisəsinə müraciət edirsə pasiyent və bir neçə müddətdən sonra o alınmasa, bilmirsə, əngəllər yaranırsa, o bizə müraciət edib xahiş edir ki, siz də bizə bir ictimai nəzarət qaydasında siz də kömək edin. Biz bunun əsasında yazışmalar aparırıq. Mən burdan özümü tuturam Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin müavini Anar Kərimova, Cənab Anar Kərimova çox böyük kömək edib bizə. Yəni Mətin müəllimə Sosial Müdafiə Fondunun direktor müavini. Yəni və digər də adını çəkmədiyim yoldaşlar var. Yəni Ombudsman aparatından əlaqələrimiz var ki, pozulmuş insan hüquqlarına bağlı. Ondan sonra yəni əslində karantin rejimində bu çox aktual məsələdir. Bəli, çünki bilirsiniz ki, vətəndaş qəbulu yəni birə-bir canlı olaraq dayandırılıb, əsasən onlayn virtual olur və bu zamanda daha çox problemlər üzə çıxır ki, çünki məhdud sayda insanı qəbul etmək olur. Dövlətin yəni çatdığı qərarlara biz də tabi, dövlətin vətəndaşı kimi sadəcə olaraq bir dənə onu qeyd edirik ki, məsələn bizə olan müraciətlər çox vaxt məktub formasında, ərizə formasında gəlir. Əslində əvvəllər də belə idi. Nəyə görə? Çünki pasiyent bir Azərbaycan əhatəmiz bütün Azərbaycan üzrədir. Ona görə hər bir dənə şeydən bir pasiyent bizim yanımıza gəlmir də. Yəni məktubla müraciət edirik, biz yüngülləşdiririk onun işini. Biz elə karantindən əvvəl də belə yəni işləyirik. Düzdür, qəbulumuz da olur, ancaq ən çox əksər məktublar halında olur. Biz yuxarı orqanlara müraciət edirik, biz onlardan xahiş edirik. Çox sağ olsunlar ki, həqiqətən də bayaq adını çəkdim. Çox böyük əməkləri olub, bizə köməkləri olub. Hal-hazırda da, məsəl üçün, Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyi nəyə görə tez bu strukturun adını çəkirəm? Çünki qaldırılan məsələlər birbaşa onların səlahiyyətlərinə aid olur. Qəbulunda olmuşuq Nazir müavinin Anar Kərimovun. Çox gözəl bizi qəbul elədi. Belə qərara gəldi ki, bir platforma yaradaq. Dövlət, yəni həmin nazirliyin qismində dövlət tərəfdən və qeyri-dövlət tərəfdən bizim təşkilat ki, yaranmış problemləri ayda bir dəfə dəyərli masa arxasında yığışıb, hər iki tərəfin mütəxəssisləri müzakirəyə və bundan vahid çıxış yolunu tapaq. Yəni bu yəqin ki, dərbi masa hal-hazırdakı vəziyyətdə hal-hazırda yox, hal-hazırda aydındır ki, bu karantin dövrü başlayanda olsa da ancaq virtual olaraq. Sözsüz, virtual olaraq yazışmalar şəklində olar, çünki hal-hazırda dayandırılıb hər şey, o aydındır və inam edirik, güman edirik, tez ilə qalib gələcək bu xəstəliyə. Ondan sonra biz, yəni ki, əsası karantindən əvvəl qoyulmuş bu problemlərimizə, həllinə, problemlərimizin həllinə desə daha düzgün qaydacaq. Yəni buna görə də demək olar ki, baza qurulub, baza yaradılıb, onun üzərində işlər gedir, ancaq real bu dəqiqə, ancaq onlayn şəkilləri, bəli. Ona görə də təşəkkür məktublarımız da var ki, bizə hansı pasiyentlər ki, öz suallarının cavabını tapıblar. Düzdür, nə qədər acıq olsa da onu da qeyd eləməliyik ki, bəzən olan müraciətlərdə sənədlərin filtrasiyası gedəndə, ekspertizası gedəndə, yəni ki, elə biz məlumat alan kimi onu işləmir. Onu üstündə işləyir ki, doğrudan mı belə bir fakt var? Orada aydın olur ki, qaldırılmış məsələlər düzgün deyil, həqiqətlə uyğun gəlmir, belə halda olur. Və yaxud da ki, hələ də ki, həllini gözləyən məsələlər var. Yəni, bu bizim artıq işimizdir. Yəni, o demək deyil ki, bizə hər şey asan gedir. Yəni, ancaq... Amma bir növ sizin vasitəsilə həllini gözlədən, yəni uzun bir müddətə çəkən məsələləri demək olar ki, siz tezləşdirirsiniz. Əlbəttə, yəni, bu da sizin tezləş... bir növ... Bəli, bir növ dövlətə yardımımızdır. Çünki bizim struktur, ümumiyyətlə, qeyri-hökumət təşkilatlarının yaranmasında hamısının əsas məqsəd, əsas hədəf dövlət strukturlarına köməkdir, yardımdır. Qeyri-dövlət tərəfdən, ictimai tərəfdən.
hansı ki həqiqətən də prezidentimiz də doğrudan da yaxşı bir addım atdı, islahatlarını keçirtdi. Yəni islahatlardan biri ictimai nəzarətin gücləndirilməsi bayaq dediyim. Yəni bu çox böyük addımdır həqiqətən də ictimaiyyətə, yəni onun öz vətəndaşlarına, yəni bir növ dövlətin nəzarətindən başqa ictimai nəzarət də var və bunlar paralel gedir və çox gözəl də effekt verir. Yəni bu bir dənə də balaca nüans onu deyim, biraz pərakəndə gedir söhbətimiz. Yəni onu deyim ki, bayaq da qaldığınız məsələyə görə ki, yaxşı olar ki, bax dövlətin bu strukturlarında vətəndaşlara verdiyi bu COVID haqqında məlumat, marifləndirici, təşviq edici məlumatları nəinki mütəxəssis epidemioloqlar, mütəxəssis virusoloqlar, bunlardan eyni zamanda onlara yanaşı psixoloqlar danışır. Çünki bu dəqiqə psixoloqa çox böyük ehtiyac var. Gözümüzü qabağına gətirək Qarabağ müharibəsi dövründə, gözümüzü qabağına gətirək Böyük Vətən müharibəsi dövründə tarixin çox dərinliyinə getmədən, yəni bu anda indi də müharibə dövrüyük, biz infeksiya ilə müharibə. İndi də yəni COVID-19 da bəli, heç də müharibə dövründən geri qalmır. Yəni COVID də özü də bir görünməyən düşməndir. Bəli, insanlığın düşmənidir. Bir dəfə bu artıq milli yox, bu artıq irsi yox, bu artıq bəli, bəşəri, bütün insanlığın düşmənidir və ona görə də insanlar cəm olmalı bütün hal-hazırda, bütün şəxsi rəğbətləri kənara qoymalıdır, bütün təşkilatlar arasında, dövlət qeyri-dövlət arasında belə hal görməmişəm, ancaq ola bilər də, yəni bütün bu halların hamısında o intriqalar, rəğbətlər kənara qoymalıdır, vahid bir amal uğrunda çalışılmalıdır ki, yəni infeksiya tezli qalib gəlinsin, həyat öz əvvəlki axarına qayıtsın. Bəli, ondan sonra hər öz işinlə məşğul olsun. Lakin bu dəqiqənin özündəsə, düzdür, fikrimi mən, düzdür, Facebookda da mən bunu yazmışam, bir mənalı formada deyirəm ki, bəli, hərə öz çəkisindən az, çox çəkisini qoymalıdır ki bu mübarizəyə. Hər kəs yəni öz töhfəsini, əlindən gəldiyi qədər töhfəsini versin, siz demişkən, yəni bu problemin aradan qaldırılması üçün ümküsünü, yəni narazılığı, hər şey kənara qoymalıdır. Yəni indi təbii ki, bunların hamısını kənara qoyub əsas məqsəd nədir ki, tezliklə bu bəlanı başımızdan sormaq. Bəli. Lakin bunun da bu istiqamətdə də yeganə mənim yenə də xahişim olardı ki, o bir gözəl bir söz var. Suvorovun gözəl bir şeyi var. Müharibə deyiliksə biz COVID-lə bağlı. Suvorovun gözəl bir şeyi var, sözü var ki, deyir, müharibədə o zaman qalib gəlmək, hərənin öz yeri olsun. Aşbazın aşbaz yeri olsun, komandanın komandan yeri, sərkərlərin sərkər, əskərin əskər. Yəni bu nə üçün bu ifadəni çəkdim, ifadə çəkdim? Yəni ki, burada da birinci növbədə həkimlər, ixtisasçı, mütəxəssislər, virusoloqlar, epidemioloqlar və onlarla yanaşı psixoloqlar. Ən aktiv bunlar olmalıdır. Və yerdə qalan insanlar da şəxsi məsuliyyətindən keçərək, yəni onların təlimlərinə, təlimatlarına, onların tövsiyələrinə əməl etməlidirlər və dövlətin çıxartdığı qərarlarla uyğunlaşmalıdırlar. Yəni bu hal-hazırda bu qaçılmazdır. Mən bunu belə görürəm hər halda. Təşəkkür edirik Çingiz müəllim, çox minnətdarıq dəyərli fikirləriniz üçün. Vaxtımızın azlığı bizə mane oldu, söhbətimizi daha da davam edir. Ümid edirik ki, bu bizim ilk və son görüşümüz deyil. Karantin dövründə indi bildiyimiz qədər ilə avqustun 1-nə qədər uzadılıbdır. Ümid edirik ki, sizin də dediyiniz kimi tez bir zamanda bu görünməz bəla ilə, əl birliyi ilə əsasən də səhiyyə işçilərimizin və bu problemin aradan qaldırması üçün bu infeksiya ilə mübarizədə gecə-gündüz çalışan həkimlərimiz, tibb işçilərimizin səyi nəticəsində bu bəladan tez bir zamanda qurtulacağıq. Əsas odur ki, yəni sağlam yeni əvvəlki həyatımıza axarına davam edəcək. Çünki dediyiniz kimi bu karantin rejimində siz də bilirsiniz ki, hamı stres vəziyyətindədir də. Bəli. Yəni əvvəl məsəl üçün indi yay vaxtıdır. Hər kəs tətilə getmək istəyirdi. Əksər vətəndaşlar məsəl üçün Azərbaycanın çox gözəl regionları var, orada istirahətə gedirdi. Amma bu COVID-19 hamını hər şeydən təcrid eləyibdi. Yəni narahatlıq var, bilinmir. Yəni naməyənlik biraz da insanları siz demişkən naməyənlik. Gələcəyə qarşı naümidlik deyək. Ancaq bax ona görə dedim ki, psixoloqların sahəsidir ki, başa salsınlar ki, çətinlik istənilən dövrdə olur. Az bir müddət lazım olar ki, o da o andakı az müddət ki, biz doğrudan da göstərişlərə əməl etsək. Yəni ki, məsuliyyətli olub göstərişlərə əməl etsək, çox az bir müddət lazım olar ki, tezliklə zəncir qırılsın, yəni bu zəncir, infeksiya zənciri qırılsın. Yəni ki, həyat öz əvvəlki axarına qayıtsın. Bunun üçün də yenə deyirəm, insanlar, hər bir insan təhlükdə bunu bilməlidir. Axı, istənilən dövləti götürək də bu infeksiyaya məruz qalmış və yaxud az ya çox müqdərdə
Heç kəs bir adam hamının yerinə işi görə bilmir. Hələ öz daxilində bunu hiss eləməlidir. Yəni ümid edirik ki biz də digər məsəl üçün Avropa ölkələrindəki kimi hansı ki orada siz də bilirsiniz ki İtaliyada, İspaniyada çox ağır fəsadlara gətirib çıxartdı. Yəni amma artıq onlar demək olar ki öz qələbəsini elan ediblər ki COVID-19-a qarşı qələbə çalışıq. Türkiyə yaxın qonşumuz demək olar ki karantin rejimi ləğv olunub. Özür istəyirəm Vəfa xanım, bəli. Onu deyim ki bax elə günü dünən Sağlamlığa Xidmət İctimai Birliyi tərəfindən, təşkilatçılığından və onlara Avropa Vələ Mələkinə QHT Koalisiyasının maliyyə dəstəyindən, bizim Prezident yanında QHT-lərə dəstək şurasının maliyyə dəstəyindən, yəni Sağlamlığa Xidmət İctimai Birliyinin keçirdiyi onlayn konferansı oldu ki, beynəlxalq konferans. Orada həmin İtaliyalı mütəxəssislər, Moldova mütəxəssislər öz təcrübələrindən və bu sahədə uğurlarından danışdılar. Bax, dünən onlayn konferans keçdi. Çox gözəl. Mən buradan da özümü tuturam Sağlamlığa Xidmət İctimai Birliyinə ki, dünənki konferansın təşkilatçılığına görə onlara təşəkkür edirəm. Ondan sonra QHT-lərə dövlət dəstəyi, prezident yanındakı QHT-lərə dövlət dəstəyi şurasına öz minnətdarım. Mən özüm də orada iştirakçı oldum. Ona görə çox yüksək səviyyədə keçdi. Yəni Facebook səhifələrində tanış ola bilərsiniz. Yəni, o gün çox gözəl keçdi və mən bütün bunlarla yanaşı da yenə də deyirəm ki, çox sağ olun ki, sizə də təşəkkürümü bildirirəm. Sizin kollektiv dəvət etdiniz məni. Çox şad oldum. Əziz müzakirə saatiniz izləyiciləri, növbəti müzakirə saatının sonuna gəldik. Qonağımız Çingiz Ramazanlı, Vərəmsiz Gələcəyə Doğru Patient Hüquqlarının Müdafiəsi İctimai Birliyinin direktoru, Vərəm Əleyhinə QHT Koalisiyasının İdarə Heyətinin üzvü, Vərəm üzrə konsultantıydı. Çingiz bəylə çox maraqlı məqamlara toxunduq. Ümid edirik ki, karantin rejimində növbəti görüşlərimiz olacaq, görülən işlərdən, daha xoş xəbərlərdən paylaşacağıq. İndi isə sizinlə vidalaşırıq. Gələn görüşlərə qədər salamat qalın, sağ qalın. Əvvəlki həyatımızın axarına yaxın günlərdə qayıdacağımız ümidi ilə sağ olun, görüşənədək. Sağ olun.